Ümumiyyətlə, biz seçim qarşısında qalarıqsa, əlbəttə ki, çox bu sualı verirlər ki, təbii doğuş yoxsa keysəriyyə əməliyyatı. Bu zaman əlbəttə ki, seçimimiz təbii doğuşdan yanadır. Çünki ən azından xəstələr əvvəlki vəziyyətinə qayıtmaları üçün, iş qabiliyyətini bərpa etmələri üçün, uşağı həmən doğuşdan sonra əmizdirmələri üçün və qarın nahiyəsində əlbəttə ki, heç bir kəsiksiz plan təbii doğuş daha məsləhətdir. Amma əgər ki, hər hansı bir səbəbdən, yəni mütləq və nisbi göstərişlər var, bu göstərişlər olarsa və keysəriyyə əməliyyatı olunarsa, bilirik ki, mütləq və nisbi göstərişlər dedikdə, klinika anatomik dar çanaqlardır, dölün bətin daxili hipoksiyası, dölün köndələn vəziyyəti bir sıra, yəni göstərişlər var ki, bu zaman qərar veririk ki, mütləq keysəriyyə əməliyyatı olunmalıdır. Keysəriyyə əməliyyatı ediriksə, ikinci, üçüncü doğuşu əgər planlayırıqsa, biz burada seçimimizi keysəriyyə əməliyyatından yana seçməliyik. Düzdür, bəzən xanımlar müraciət etdikləri zaman da bunu vurğuluyorlar ki, bütün dünyada da olur ki, keysəriyyə əməliyyatı olunur, növbəti doğuş təbii doğuşa alırlar xəstənin. Amma bu çox böyük bir riskdir. Çünki ən azından keysəriyyə əməliyyatı zamanı biz uşaqlıqda 2 sm-ə qədər iti və küt üsulundan uşaqlığı açırıq. Və sonra tikiş qoyduğumuz zaman tikiş nahiyəsində çapıq toxması yaranır. Bu çapıq toxması birləşdirici toxmadır və genələ bilmir. Nəzər alaq ki, belə təsəvvür edək ki, ikinci hamiləliyimizi təbii doğuşla, yəni istəyirik qəbul edək. Təbii doğuş zamanı uşaqlıq əzələləri bir-birinin ardınca yığılır və təbii doğuş olması üçün. Amma bu çapıq nahiyəsindən bu ötürülmə, yəni əzələnin yığılması prosesi pozulur. Bu o deməkdir ki, ən azından doğuş normal keçmir. Və ən əsas riskimiz uşaqlığın yırtılma riskidir. Və uşaqlığın yırtılma riski zamanı bəzən bu məlumatlar da verilir ki, əgər ki, təbii doğuş mümkün olmazsa, biz həmən cərrahi əməliyyata götürərik xəstəni. Amma bunu da demək istəyirəm ki, uşaqlığın yırtılması zamanı biz həmən cərrahi əməliyyat alsaq belə, ən azından uşağı itirmiş olacaq. Yəni, bu risk almağına dəyərmi? Əlbəttə ki, yox. Buna görə də mənim məsləhətim, keysəriyyə əməliyyatından sonra ikinci, üçüncü belə doğuş olsa, keysəriyyə əməliyyatı olunmalıdır. Əlbəttə, arada 3 il fasilə verməliyik.